Gəncə şəhər baş polis idarəsinin cinayət axtarışı idarəsinin əməkdaşlarının daxil ola məlumat əsasında keçirdikləri əməliyyat axtarışı tədbirləri nəticəsində qanunsuz olaraq odlu silah əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini, əvvəllər məhkum olunmuş Elvin Məmmədov şəhər ərazisində saxlanılaraq baş polis idarəsinə gətirilib. Onun üzərində şəxs axtarışı keçirilən zaman bir ədəd atəşə yararlı TT tipli tapança, bir ədəd həmin tapançaya aid sandıqca və bir ədəd patron aşkar edilərək götürülüb. Yanımızdan tapdım bizim darağna çıd bir də nə gülə var idi. Elə süsmə hərlədim, iki gün öldüm də idi. Yəni özüm üçün həvəs, yəni başqa bir şey niyyət olmuyor. Forsa məştaşlarda günə məntubdur. Dram teatrının yanında. Götürülən maddi sübut ekspertiziyə göndərilib. Faxla bağlı Gəncə şəhər baş polis idarəsinin istintaq və təhqiq idarəsində cinayətçi başlanılıb, araşdırmalar davam etdirilir.